Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda tam Kupçalı 569 nömrəli marşruta yaxın Akim Abbasov küçəsində yeri hündürdə belə bir ATV təqdim edirəm sizlərə. Yeri hündürdüyü küçəsi göz qabağındadır. Qaz su işığı var, kanalizasiya var, mərkəzidir. Bütün kommunalları da sərqaçlaşıbdır. Bak, gördüyünüz kimi. Evdə hal-hazırda yaşayış var. Tam Kupçalı bir ATV-dir. Balaca olsa həyəti var. Evin içine, həyətin hissəsinə daxil olmuşuq. Gördüyünüz kimi burada balon banka yığmaq üçün belə bir şkafı da var. Qiymət, video görüntünün məlumat yerində var. Ehtiyac üçün su çəni var, kombisi var, əlavə pitmin utkası var. Soyuducu çıxacaq. Yayda yay üçün nəzərdə tutulmuş belə bir mətbəx yeri yaradılıb. Ev yerdən kürsülüdür. Buradan da evin qabaq hissəsinə öz ərazisidir. Tam hazır, gir yaşayırdı. Endirim olacaq evə baxdıqdan sonra. Təmiri gözəldir. Həyəti bir hissəsini bir daha bu hissədən göstərim. Gördüyünüz kimi qış üçün nəzərə tutulub, o hissə plastiklə yığılı. Tam düşünülmüş bir evdir. Yəni tam şəraitli bir evdir. Çöl üçün hətta əl-üz yumaq üçün umvalikədə qoyulub. Burada bizdə hamam otağıdır. Tam təchiz olunub pərvişiyinə. Kombisi var, işləkdir. Hamam tam təmirdir. Dəhlizin ümumi görünüşünü görürsünüz. Burada bizdə yataq otağıdır. Sadəcə bu yataq otağında gördüyünüz bu yataq dəsti götürüləcək. Tam şəkildə götürüləcək. Hamam otağına baxdıq. Yataq otağına baxdıq. Və qonaq otağına nəzər salaq. Belə bir qonaq otağıdır. Evin orası yoldur. Pəncərə olan səsi yoldur. Orada gələcək heç nə tikilməyəcək. Və bu hissədən ümumi görünüşü göstərim. O hissədə mətbəxdir. Evin qanunu, öz mətbəxi, evlə mətbəx, qonaq otağına mətbəx bir yerdədir. Kombisi bir daha təşkil üçün vurulub ki, tam şəkildə var. Qiymət video görüntünün məlumat yerindədir. Baxandan sonra endirimdə olacaq. Evin 24 saat mühafizə kamerası var. Olmayanlara qismət gözəl bir ATV-dir. Gəlib alıb dərhal da köçmək mümkündür. Tam Kupçalıdır. Notariusda alqı-satqı olunacaq. Və alan kimi də dərhal qeydiyyata düşmək mümkündür. Evin telefonudur, internet hər bir şey var. Sonra da sizdən təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.